Havanın kəskin isti keçməsi təkcə insanlar üçün deyil, heyvanlar üçün də təhlükəlidir. Belə havalarda, xüsusilə iri buynuzlu heyvanlar arasında nodülyar dermatit virusunun yayılma riski artır. Artıq Dövlət Baytarlıq Nəzarəti Xidməti bununla bağlı tədbirlərə başlayıb. Son günlərdə ölkədə havanın temperaturunun 40 dərəcənin üzərinə çıxması iri buynuzlu heyvanlar arasında nodülyar dermatit virus xəstəliyinin yayılması ehtimalını artırıb. Bunu nəzərə alan Dövlət Baytarlıq Nəzarəti Xidməti bölgələrdə dezinfeksiya və dezinseksiya işlərinə başlayıb. Ötən il bu virusun kəskin yayıldığı 35 rayonda hazırda heyvanların çimizdirilməsi prosesi gedir. Hal-hazırda Respublikanın aran zonalarında, xüsusilə istilik, yəni ağcaqanad olan bölgələrində dezinfeksiya, dezinseksiya və çimizdirilmə tədbirləri aparılır. Bunun da əsas səbəbi nodülyar dermatit xəstəliyinin yenidən ölkəmizdə qeydə alınmaması üçündür. Vaksinasiya aparılmasına baxmayaraq, ola bilər ki, hansı heyvanlarda vaksindən kənarda qalmış olsun. Həyata keçirilən tədbirlər zamanı bölgələrdə 1 milyon 800 min iri buynuzlu heyvanın çimizdirilməsi nəzərdə tutulub. Dövlət Baytarlıq Nəzarəti Xidmətinin sözcüsü Yolçu Xanvəlinin sözlərinə görə, hazırda iri buynuzlu heyvanlarda nodülyar dermatit virusunun əlamətlərinə rast gəlinməyib. O, fermerlərə malqaranı bu virusa yoluxmaqdan qorumaq üçün həftədə bir dəfə çimizdirməyi tövsiyə edir. Fermerlər mütəmadi olaraq təsərrüfatlarının baytarlıq sanitariya cəhətdən təmiz olmasına, mütəmadi heyvanların çimizdirilməsinə fikir verməlidirlər və buna qarşı tək baytar həkimlər, ümumiyyətlə həm fermerlər, həm də baytar həkimlər birgə mübarizə aparmalıdırlar ki, bu xəstəlik bir daha qeydə alınmasın. Qeyd edək ki, ötən il bölgələrdə nodülyar dermatit virusuna 6200-dən çox heyvan yoluxub, xəstəlikdən azı 250 baş heyvan tələf olub.